hər kəsə salam. Mən sizə izah edəcəm ə, konkret burda nə etmək lazımdır ki, siz biznesinizi qurasınız uğurlu şəkildə. Ə, hər 21 gün artan gəlir əldə edisiz. Mükafatlar səyahət edəsiz xarici ölkələrə. Bunun üçün nə etmək lazımdır? Və bəzən sual verirsiniz, konkret işim nədən ibarət olacaq? Konkret sizin işiniz ondan ibarətdir ki, siz biznesinizi qurasınız. İlk öncə deyim, bura qoşularaq siz ə, mənim üçün ya da kiminsə işi görmürsüz. Siz özünüz üçün öz biznesinizi qurub çalışacaqsınız. Sadəcə mən sizi bu işdə yönləndirəcəm. Sizə hazır sistem verilir, hansı ki, bu sistemlə işləyərək siz həqiqətən yaxşı nəticə əldə edə biləsiz. Amma hər şey sizin əlinizdədir sizdə nə sətir. Deməli bu qaydalar nədir? Birincisi, öyrənmək lazımdır. Bizdə təlimlər keçirilir hər gün, 1-ci gündən 5-ci günə kimi. Ə, saat 9-da axşam ə, qoşulursuz bu təlimlərə, link vasitəsilə, ə, parol yığırsınız və daxil olursuz vebinar otağına. Orda siz ə, eşidəcəksiz spikeri, yəni qulaq asacaqsınız və sualınız olsa orda siz ə, sual verə bilərsiniz. Daha sonra biz nə edirik? Biz ə, hər zaman inkişaf edirik bu biznesdə və ona görə biz kitab oxuyuruq. Tablaların siyahısı da sizə göndəriləcək. Yəni mə mənəcəz siz başa düşürsüz ki, hər bir sahədə böyük pullar ə, yalnız professionallar qazanır. Hər zaman kurslara gedən, hər zaman yeni bir şey məlumat toplayan insanlar. Burada da eyni şey, amma burada siz öyrənmək üçün heç bir vəsait risk etmirsiz. Yəni pul qoymursunuz öyrənmək üçün. Təlimlərimiz pulsuzdur. Bu birinci və ən əsas bizim qaydamızdır. İkinci qaydamız biz insanları dəvət edirik biznesə. Bunu biz reklam vasitəsilə ed ed edəcəyik sizinlə. Ə bu barədə siz video rolliklər göndəriləcək və izah olunacaq, üstəkil təlimlərə də öyrənəcəksiz. Siz həm də ki tanışlarınızı da dəvət edə bilərsiniz bu biznesə. Və əsasən sosial şəbəkələrdən dəvət edirik. Məncə hər kəs sosial şəbəkələri işlədə bilər, bilir. Əgər bilmirsizsə öyrənəcəksiniz. Səmiyetlə burda özünüzə vaxt verin, siz hər şey öyrənəcəksiniz. Təki istək olsun ə insanları dəvət edirsiniz, onlara əlaqələndirəcəksiniz mənimlə. Mən məlumat verəcəm və qoşulmaq istəyənləri mən sizin komandanıza yazdıracağam və onlar üçün də şəxsi kabinet açılacaq. Bu şəxsi kabinetdə 23% endirim var bütün məhsullara. Ə, bu şirkətin saytında bir ə, şəxsi kabinet sizin üçün açılacaq və məsləhətçi kodunuz olacaq, parolunuz olacaq. Deməli biz nə edirik? Burdan gəlirik üçüncü qaydamıza. Üçüncü qaydamız biz nə ilə işləyirik? Yəni biz məhsullardan istifadə edirik. Nə üçün bunu edirik? Məsələn, bu şampundur. Bu diş pastası deməncə hər kəs, hər qadın və kişi də bundan istifadə edir. Bu deodorantdır. Mm, parfüm bədən kremi, hələ kosmetikanı göstərmirəm. Yəni hər qanın gözəl olmaq istəyir, gözəl görünmək istəyir. Ona görə də bəncə hər kəs başını yuyur, əlini yuyur. Ona görə biz bu məhsullardan istifadə edirik. Yəni sizin də şəxsi kabinetinizdə 2000-ə yaxın çeşidli məhsullar var. Hər saçlara uyğun şampun var, diş pastaları və sair, kremlər. Və biz sadəcə värdişi dəyişdik. Niyə? Biz düşünürük ki, niyə də biz gedib hansı bir mağazada almalıyıq bu məhsulları? Ömür boyu gedib alırıq. Biz oradan ə, gəlir elə etmirik. Biz gənayət etmirik. Bizə heç kim endirim vermir. Amma burada isə biz gəlirik. Bu, burada biz pulqazını bilərik ə, və sadəcə buna görə biz värdişi dəyişməliyik. Məncə bu imkanlara baxaraq bu o qədər də çətin deyil. Və məhsullarımız çox keyfiyyətlidir. Ə, hər məhsula 23% endirim var. Siz gənayət edirsiniz, siz biznesi qurub inkişaf edirsiniz. Mən Ki, hər sahibkar ə, bunun başa düşəcək. Ə, bu üç qaydadır: öyrənmək, insanları dəvət etmək, məlumat vermək insanlara. Biz insanlara məhsul satmırıq. Biz insanlara məlumat satırıq. Biz insanlara imkanlar satırıq, dilə deyim də, loro dilində. Yəni biz onlara imkanlar barədə danışırıq və bizə qoşulmaq istənlər qoşulur bizə və biz onlarla birlikdə bu biznesi qururuq və davam edirik. Həll ki bu qədər. Bu üç qayda çox vacibdir. Ə, Demək, o getdi çətin deyil və ümumiyyətlə hər şey siz öyrənəcəksiniz. Necə insanları dəvət etmək lazımdır? Necə vərilişi dəyişmək? Mən də məsəl üçün istifadə etmirdim Oriflame məhsullarından. Mən bilmirdim. A, bura qoşuldum. Mən ailəmə, çevrəmə dedim ki, mən biznes qururam Oriflame şirkəti ilə. Mənim şəxsi saytım var, yəni kabinetim var, şəxsi kabinetim var və orada 23% endirim var bütün məhsullara. Sizə çox sərfəli olacaq. Yəni bu saytdan almaq məhsulu nəyinki, hansı bir mağazada, bilmirsiniz, hansı nədən ibarətdir bu məhsul, keyfiyyətli, keyfiyyətsizdir, orijinaldır ya yox. Amma burada məhsullar gəlir birbaşa istehsalçıdan. Hələ ki bu gələr. Yəni bu imkanları əldə etmək üçün sadəcə 3 qaydadır. Bu qaydaları etmək lazımdır və hər kəs kimi siz dəvət edirsiniz. Mən onlara bunları izah edəcəm və hər kəs bu üç qaydanı idir, mal dövrəyləri yaranır. Və siz pul qazanırsınız.